Bugün Neftçala rayonunda Heydər Əliyev mərkəzində Azərbaycanın milli qəhrəmanı şəhid zabitimiz Samit İmanova həsr olunmuş sənədli filmin təqdimatı keçirilib. 15 dəqiqəlik filmin adı Samitə Məktub adlanır. Film Jean-Luc Godard'ın kəşf etdiyi və sənədli filmdə nadir istifadə edilən şokumentari janrında çəkilib. Təqdimat mərasimində rayon üzrə hakimiyyətinin Mədəniyyət və Turizm Nazirliyinin nümayəndələri, şəhidin doğmaları və ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Aprel döyüşlərində erməni təxribatının qarşısını alarkən şəhid olmuş Samit İmanova həsr olunan sənədli filmin rejissoru Kamran Qasımovdur. Film tamaşaçılar qarşısında ilk dəfə nümayiş olunub. Milli qəhrəman Samit İmanovun aprel döyüşlərində göstərdiyi igidlik filmdə öz əksini tapıb. Qeyd olunub ki, film Azərbaycan Respublikası Prezidentinin sərəncamına müvafiq olaraq Mədəniyyət və Turizm Nazirliyinin Yaddaş Sənədli Filmlər Studiyasında Milli Qəhrəmanlar silsiləsində lentə alınıb.